Salyandakı nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Səhər saatlarında Salyan Neftçala avtomobil yolunda Neftçala rayonunun aşağı Surra kənd sakini Elçin Həsanov idarə etdiyi VAZ-2107 markalı avtomobil hərəkətdə olarkən qarşıda gedən Qazel markalı yük avtomobilinin sürücüsü qəfil dönmə manevri edib. Elçin Həsanov yük maşında çırpılmamaq üçün qəfil əyləci sıxıb, bu zaman maşın aşaraq yol kənarında qarpız satan Xocalı kənd sakini 62 yaşlı Canoğlan Həsanov və onun qardaşı oğlu 33 yaşlı Çingiz Həsanovu vurub. Ağır xəsarətlər alanlar dərhal Salyan Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər, vəziyyətləri kafidir. Qalanında Mercedes, nə bilim, o qarpız satandır, nədir bilmirəm, o da girib ora sahaya. Qalanında birdən durmuz verdi, başladı dönməyə. Mən də gördüm, daldan mavırıram, motorumuz bastım, maşının dalı qaçdı, o maşın fırlandı. Təqribi sürət nə qədər olardı səndə? Haradasa bir 70 beləncə.